Salam mənim xalqımın, mərd, oğul və qızları. Mən Lənkəran rayonunun İstisu qəsəbəsində yaşayıram. Adım Alayeva Zərifə Ataxan qızı. Nəvəm Ağazadə Ramal yıxılmış, beli sınmışdı. Biraz beyninə bir əməliyyat olunub, müalicə alıb. Amma qalan müalicələrə ehtiyacım var. İmkanım çatmıyor ki, uşağı harasa çıxardan müalicə alsın. Uşağın ayaqları işləmir, ancaq qolları başı işləyir, işlər vəziyyətlərdir. Ona görə sizdən kömək gözləyirəm. Xahiş edirəm, mənə kömək edəsiniz. Uşağımın atası Rusda, anası da yoxdur. Müdirim sizsiniz, mənim xalqım. Bir də Allah. Xahiş edirəm, mənə kömək edin, uşağıma baxsın. Uşağımın 16 yaşı var. Hələ gəncliyə təzə qədəm qoyun. İstəyirəm uşağına o qalxsın. Yerisin, məktəbə geçsin. Hər gün futbol oynamaya kənd stadionuna gedərdi. İndi uzanıb, yer xəst, yatan xəstəsidir. Heç otura belə bilmir. Mənim də heç müdirim yoxdur, imkanım yoxdur onu harasa aparan müalicəyə. Xahiş edirəm mənə kömək edin. Mənim xalqım. Sizdən kömək gözləyirəm. Yuxarıda Allah, aşağıda sizdən kömək gözləyirəm. Xahiş edirəm mənim nəvəmin ayağa qalxmayından mənə kömək edəsiniz. Qabaqcadan sizə çox minnətdarlıq edirəm. Mənim əziz xalqım.